Her insana da, her atıya anaya da şehit valideyni kismet eləmir. Başınızı dik tutun. Allah şehitlerimizə rəhmət eləsin. Amin. Amin. Azərbaycanda yeganə kənddir ki bu kənd. 17 şehidi var. Bu kənd qəhrəman kənddir bundan belə. Allah şehitlerimizə rəhmət eləsin. Qarşınızda baş əyirik. Sağ olun. Beyləqan və Beyləqanın kəndləri hər biri bu döyüşdə iştirak eləyən Allah şəhətlərinizə rəhmət eləsin, qazilərimiz var, indi xidmət başına olanlar var, hər biri qəhrəmanlıq sallanmasıdır. Hər biri. Şəhidləri də, xidmətdə olanları da, qazilərimizə hər biri qəhrəmanlıq sallanmasıdır. Biz onların canlı şahidi, onlar müharibənin şahidləridirlər. Müəyyən müddət seçimizdir, babalarımız danışırdı ki, mən olanı deyirəm ki, 41-ci ildə getib yerlədi, yerlədi, amma bunlar bunu yaşatdılar, xalqın gözü qarşısında. O körpə 5 yaşında uşağın o zorbalayan deyir, qarnını yardım, onun necə deyir, can verməsini izlədim. Onun bittə qabağına qoyur, onun kimlərini. Qarabağ məsələsi Azərbaycan şərəf məsələsiydi, qürur məsələsiydi, o qisas məsələsi. İnsan türməyə düşməyə müxtəlif yolları var da. Biri var, o ləkəni təmizləmək, biri var elə deyikar beytinliyinə, görürsən kimsə ona qarşı haqsızlıq olunanda, eləyəndə türməyə düşəndə xalq, el o bu acirkə, yazığı, bu başqa yolu yox idi. Amma elə də insanlar var ki, onun üçün heyslənmirsən. Şəhidlərimiz üçün heys yeri deyil, bizim üçün, nətər deyimsə, səlnamədir, bir dastandır, əfsanədir. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Kənd uşaqlarına kimsə sözü var. Mən də şəhidlərimizin qarşısında baş əyirəm. Allahdan onlara rəhmət diləyirəm. İnanırıq ki, biz onların yerləri cənnətdir. Şəhid valideynləri, qardaşları qarşısında baş əyirik. Siz də bizim dəvətimizi qəbul edib, bizim bu şəhidlər üçün təşkil elədiyimiz bu oyuna gəldiyinizə görə çox sağ olun. Ordumuz ki, gəldiniz müəllim. Başda bir komandasının baş məşqçisi Elmur müəllim olmaqla kollektiv bir komandanı gəldiyinə görə təşəkkür edirəm. Sağ olun. Gəlib bizim şəhidlərimizin oyununda iştirak edirsiniz. Çox sağ olun. Allah köməyiniz olsun.